Salam kanal izleyicilerimiz, size 45 kvadrat kiraya belə bir mənzil seçimi təqdim eləmək istəyirik. Bu mənzilin giriş hissəsi, gördüyünüz koridor isə burada sol tərəfdə mənzilin yataq otağıdır. Həm mənzildə gördüyünüz kimi bütün əşyalarla təmin olunub. Mənzilin yataq otağı. ...11 mərtəbəli binanın birinci mərtəbəsindədir. Bakı Sumqayıt yolu masrafı, Abşeron Gənclər şəhərci. 20 yanvardan 7 dəqiqəlik yol məsafəsidir. Mənzilin sanuzelidir, gördüyünüz sanuzel. Bu isə mənzilin qonaq otağıdır. Gördüyünüz mənzilin qonaq otağıdır. Mənzilin qonaq otağı. Burada balkon isə, mətbəx yığılıb balkona. Paltar yuyandı, qazıdır, halodenikidir. Bu da kombi sistemidir. Əlavə məlumatlar hamısı aşağıda qeyd olunacaq. Kanala abunə olmağı unutmayın. Diqqətiniz üçün təşəkkürlər.